2014-cü ildə keçirilən üç qanvermə aksiyası Kürdəmir rayonunda baş tutub. Qanvermə aksiyasında 120 rayon sakini iştirak edib. Donorların 70%-ni kişilər təşkil edib. Əvvəlcə aksiyaya qatılan vətəndaşlardan anaizlər götürülüb. Onların səhəti yoxlanılıb. Daha sonra müvafiq qayda ilə qan verən şəxslərdən məqsədə uyğun qədər qan toplanılıb. Bildirilib ki, sakinlərdən toplanılan qanlar mərkəzi qan bankının laboratoriyalarında transmissiv infeksiyalara qarşı yoxlanılacaq. Daha sonra ehtiyacı olan şəxslərə, əsasən talassemiya xəstəliyindən əziyyət çəkən uşaqlara veriləcək. Bundan əlavə talassemiya xəstəliyin qarşısının alınması məqsədilə aparılan maarifləndirmə işləri də öz müsbət nəticəsini verib. Belə ki, gənclərin nişandan əvvəl tibbi müayinədən keçməsi talassemiya xəstəliyi ilə doğulan uşaqların sayının azalmasına öz müsbət təsirini göstərib. Elnur Ələkbərov, Aydin Əbərzadə, Əmir Ələkbər Hüseynov, Kürdəmir